Siz deyiniz də işə düzəlməyə görə. Bəli. Lazımdır. Mənim obyektimə elə bil ki, cavan kadrlardan ibarət mühasiblər lazımdır. Çünki mənim işim hər dəqiqə yaxşı getmir. Mən özüm burada olmuram. Gah o dövlətdə oluram, gah bu dövlətdə oluram. Başım qarışır. Sizə CV demişdim. Özünüz haqqında yazasınız. Yazmışsınız? Yazmışım. Üzr istəyirəm, Qəşəng xanım. Mən sizə demişdim axı özünüz haqqında bir məsələ yazın, işlədiyiniz yerlər haqqında falan. Mən yazmağı bilmirəm. Yazmağı bilmirsiniz? Nə gözlə. Mən vurma cədvəlini? Ona kim bilirəm ancaq. Ona kimi? Amma mən belə görürəm ki, siz yüzü yüzə vura bilərsiniz. Gözəl xanımsız. Məncə sizin kimi bir xanımın əl yazma qabiliyyətinə heç bir ehtiyacı yoxdur. Deyin niyə? Çünki siz o cəlbedici baxışlarınızla daxilinizdə olan bütün fikirləri qarşı tərəfin nümayəndəsinə çatdıra bilərsiniz. Teşekkür ederim. Dəyməz. Maaşım nə qədər eləyəcək? Maaş 500 manat. Nə? Yox, 500 manat sənət üzərində olan. Üzr istəyirəm, mən qan eləyir. Söhbət edirəm. Xahiş edirəm, gözün. 500 manat kimi qan eləyir ki? 500 manat mənim yarım saatlik xərclik pulumdur. 500 manat sənəd üzərində olan maaşdır. Bizdə əlavə paketlər var. Əlavə maaş, adı maaş gedir də onların. Hətta mən öz 4 qadın işçimə maşın hədiyyələmişəm. Yəqin ki, yaxşı işlədiklərinə görə. Bəli, yaxşı işlədiklərinə görə. Mən də yaxşı işləyəcəm. Belə, yəni mən sizi, yəni bu maaşlar dediyim söhbətlər sizi qan edirsə, siz sabahdan işə başlaya bilərsiniz. Saat neçədə? 9-da. Nə? 9. Saat 9-da mən yatıram, Düz dedin. 9-da mən də yatıram. 9-da mən də yatıram. Görürsünüz, ürəklərimiz birdir. 9-da mən də yatıram. 11-də. Yox. 11-də mən əslində dururam, amma yox. Mən yatıram. Abet vaxtı necədir? Saat 1-2 arası elə. Üzr istəyirəm. Abet vaxtı olar. Üzr istəyirəm. Bəs mənim də silmə baxardı da zəhmət olmasa. Deməli, sən İqtisad Universitetini bitirmişsən. Bəli. Özü də qeyd edibsən ki, bakalavrdan doktoranturaya qədər. Bəli. O sözü, o nədir ki? Doktorun. Universitetlə bağlıdır yəqin ki. Aspirantura da olub. Hə, aspiranturanı eşitmişəm. Deyirlər də şey, hərbi xidmətdə olubsan, ikinci təhsil olaraq xarici dillər universiteti. Bəli. Gözəl, gözəl. Hə, 5 dil bilirsən. Bəli. Xarici şirkətlərdə də işləyibsən mühasib kimi. Bəli. Qəşəng. Yəni mən cavan adamlara, oxuyan adamlara qibt edirəm. Bəli. Çox sağ olun, minnətdaram. Dəyməz, amma belə bizim obyekti, yəni qalır eləmirsiniz. Üzr istəyirəm, yəni mənim bu qədər universitet bitirmişəm, yəni xaricdə də oxumuşam, xarici şirkətlərdə də çalışmışam, yəni mən bu qədər... Üzr istəyirəm. Yay gələndə bilçəklər. Bu mənim sivimdir, üzr istəyirəm. Bu sənin sivindir, o da çivindir da, qonu ona. Ümumiyyətcə, insanın ali təhsili olmalıdır. Ali təhsil şərtdir, mən razıyam. Ali təhsil olmalıdır, amma... Bəzən insanın xarici görünüşü, samolyot düzəldə bilsiniz siz? Elə burada düzəldin, mən əl qabiliyyətinizə baxım, ola bilər harasa gedəndə samolyota indidən yanı meyilliyiniz olsun da. Aspirantura da qalmışdıq, yoxsa doktorantura? Bəli. Həkimlikdir o. Ali təhsil dərəcəsidir. Ali təhsil dərəcəsi. Bəli, bilirəm də o ali təhsil dərəcəsidir. O məlum məsələdir. Yəni bu vaxt obyekt işlədiriksə ən azından savadsız deyilik gözümüzə görə, yəni savadımız var. Amma incimə, yəni səni işə qəbul eləyə bilmərəm də. Alınmır. Bunu da qoy. Mən çox sənin kimi ali təhsillə görmüşəm. Mən adam tanıyıram ki 15 il zarafat deyil. Tibb universitetində oxuyub təhsili var. O tanıyıram ha. Çox uzağa getmə elə mənim obyektimdə ofisiant işləyir. Amma ofisiant işləyir. Niyə? Çünki o bu işi bacarır.
Bəli, universiteti bitirmək işi bacarmaq deməkdir. Sən həyat öyrənirsən məndən. Sən məndən həyat öyrən. Bax, gözəl Göyçək xanımdır, görürsən? İndi sən bəlkə qayıdıb deyə bilərsən ki, o vurma cədvəlini bilmir. O nə bilim, hesablamanı bilmir, yazmağı bilmir. Nə olsun? Nə olsun? Gördüşü var. Danışıq qabiliyyəti var. Üzr istəyirəm, gözəlliyi var. Görürsünüzmü? Sən hansı vidlə gələn qonağı cəlb eləyə bilərsən? Üzr istəyirəm, mən sizin restorana yəni mühasib kimi gəlmişəm, yəni mən hostes deyiləm. Sənin, üzr istəyirəm, ailədə aldığın tərbiyə budur ki, sən ilk dəfədən müdiriyyətlə burada söz güləşdirirsən. Olmaz belə, olmaz. Neçə yaşın var? 28. 28 nə? 28 nə? Mən axı qeyd eləmişdim orada. Bizim uşaqlara da xəbərdarlıq eləmişəm. O internetdə o xəbərdən, saytdan götürüb gəlibsə, bura düz demirəm. Mən orada da qeyd eləmişdim ki, bizdə maksimum yaş 28-dir. Razıyam. 28-ə. Yaşın odur. Amma 25 illik staj lazımdır axı. 25 illik staj, bəli. Mən elə qapını açım, buraxım ki, elə hamı gəlsin, işləsin olmaz axı. Necə ola bilər axı 28 yaşdır, 25 illik staj. Necə ola bilər? Sən 3 yaşından həyatın əzab əziyyətinə qatlanıb düşməlisən çöllərə işləməlisən və sənin 25 illik stajın olmalıdır. Sən görmürsən bu şirkətlərdə, obyektlərdə falan ki, yazırlar ki, 15 illik, 20 illik iş stajı olsun. Baxın nə gözəl Göyçək xanımdır. Mən bilirəm ki, xanımın ən azından bir 25 illik stajınız varmı? Görürsən, nə deməkdir ki? Nəysə. Var. Staj olmasa belə, yəni bacarır. O işi bacarır. Amma çox xahiş edirəm. Sənlik də öyrən, yəni bu iş. Üzr istəyirəm. Mənim o maaşa ehtiyacım var. Evdə mənim xəstəm var axı. Mən ümidli gəlmişdim bura. Hər nə danışdıq, danışdıq. Amma bir insan olaraq bir müdiriyyətlə qoyuram bir ağa, rəhbərliklə qoyuram bir ağa. Yəni, hamımızın qəlbi var, hamımızın ürəyi var. Mən belə düşündüm ki, doğrudan da yəni sənin kimi istedadlı, savadlı kadrlar bizim obyektimizə yəni lazımdır. Problem yoxdur. Narahat olma. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Dəyməz, dəyməz. Sən də sabahdan işə gəl, olarmı? Çox sağ olun. Çox sağ olun. Что делать мне, душа больна, не смотрит мне в глаза, она любовь моя. Gedək, qəşək əyin başa. Üstəmirsən? İstəyirəm. Bir də sənə kiçik bir sürprizim var. Kiçik sürpriz? Gördüyüm bu maşın. Artıq sənimdir. Maşın mənimdir? Açardı bu. O da bu qədər də savadsız olmadı, da bu qədər də tupoy olmadı. Lazerlə qortlanır, belə əlində basırsan. Yavaşca basırsan, al, yeməlidir. Gel yemək yiyəlik. Qulaq, sən mən dünən o evində ağır vəziyyət olan o adam işə götürdüm, ey səndən gələn. O hanım? İşləyir orada. Gəşək, bax, savad öz sözünü deyir, bax, savad öz sözünü deyir, bax, ali təhsil, diplom, bakalavr, o birisi nəydi, o doktor. Doktorantura, bəli. Hamısı öz sözündür. Qəşək işdən səni o birisi filiallarımıza da aparacam. Qəşək. Gedək, gedək. Sən elə bilirdin oxumaq zarafatdır tələbə.
Sən elə bilirdin oxumaq zarafatdır tələbə. Aç gözü yaxşı baxıb gör nə həyatdır tələbə. Aç gözü yaxşı baxıb gör nə həyatdır tələbə. Dərsdə 80 dəqiqə oturmağa yox səbirin. Onun üçündə vardı 5-6 fəndən kəsirin. Ne qrup rəhbəri sildirsin axı hansı biri.